Aha. Birinci suala ne yazmışsınız? Ben A ve birinci sual. Aha. Hemen C yazmış. Ben yazmadım. Bax, ABC üçbucağının sahəsini istəyir. Yox, bu sual sizlik deyil heç. Burada sinüs alfa ilə gedirsiniz. Yox, bu sual sizlik deyil. Bunu saxlayaq. Ümumi həllin belə deyim ki, düsturu belə verim ki sizə. Rekordda əgər baxmaq istəyənlər olarsa. S bərabərdir 2-də 1, AB sinüs alfa. Düstur budur. Bu düstura nəzərən tapılan bir şeydir. Sadəcə dediyim kimi bu ücretsizdən kənar bir şeydir. Sualdır. İkinci sual tam sizlik bir sualdır. Keçdiyim mövzudur. Nə yazmısınız? Ben A variantı. A variantı Hı. Hemen yazmışım. Ben de A variantı yazmışım. Hı -hı. Sonra başqa nə yazmısınız? Nilay nə yazmısan? Talib, səsiniz yazsın. Ben A yazmışım. A ben. Deyir Ulan 2 ben. ədədin əbobu 12-dir, əkobu 72-dir. Bu ədədlərdən biri 24-dür, yəni ədədin birini verib A-nı verib 24. B-ni soruşur. Düsturumuz nə idi? Əbob vurulsun əkob bərabərdir nəyə? A vurulsun B düsturu. Əbobun qiyməti 12, əkob 72, A bərabərdir 24. B-ni istəyir bizdən. Bax, 12-ni 12-yə bölürsən 1 dəfə. 24-ü 12-yə bölürsən 2 dəfə. 2-ni 2-yə bölürsən 1 dəfə, 72-ni 2-yə bölürsən neçə dəfə düşür? 36 dəfə. Asal. B nəymiş? Asal. 36 imiş. A, cavab da olur A variantı. Üçüncü sual nə yazmısınız? İkinci Hemen A variantı. A. A. B variantı. A da deyən var, B də deyən var. Baxaq. Uşaqlar, bizə deyir ki, belə bir ifadə verilib. 4C plus 1 bölünsün 3-ə bərabərdir B olarsa, aşağıdakılardan hansı mütləq doğrudur? Bax, mütləq lazımdır bizə. ABCD natural ədəddir. Yəni mənfi də ola bilməz, sıfır da ola bilməz, kəsir də. Sadəcə natural ədədlərdir. Aha. Bunu çarpazdan vursam, bax, 4, bunun məxrəci 1-dir də, belə düşünülür. B bölünsün 1 kimidir. Çarpazdan vursam, 4C üstə gəlinsin 1 bərabərdir nəyə? 3A B-yə. Bu formada yazdıq. İndi uşaqlar, buradan A və B tək ədədlərdir. Bax, burada nə olur olsun, bu tərəf tək çıxacaq. Niyə? Çünki 4-ü nəyə vurursa vursun, istəyir 2-yə vursun, yəni cüt ədədə, istəyir 3-ə vursun. Axırda üstünə 1 gəlir. Artıq bu tərəf B. üstünə 1 gəldiyi, tək rəqəm gəldiyi üçün bu tərəf həmişə təkdir. Deməli, burada bu tərəfdə nə olmalıdır? Bərabərdir axı bir-birinə. Bura təkdirsə, məcbur bu tərəfdə tək olmalıdır. Ona görə A ilə B nə olmalıdır mütləq? Tek tek edet. Aysa. Bunu deyin görüm. İrrasionallıqdan necə azad edirik? Sürət və məxrəci nəyə vururam? Hemen B yazmışım. Başqa nə yazanlar var? Deyin görüm. Ben yazmadım. B. Bu asan bir sualdır əslində. Siz nə edirik? Normal kəsri çəkirsən, nə görmüsənsə yazırsan. Bax, eyni yazdın. İrrasionallıqdan azad eləmək istəyirsənsə, məxrəcdə nə varsa, sürət və məxrəci ona vurasan. Məxrəcdə nə var? Kökdə 2. Vurulsun. Bax, kökdə 2. Məxrəci təzədən vurdum özümə. Bir də qaytardım, sürəti də vurdum həmin rəqəmə. Bu formada yazdım. Bərabərdir. İndi yuxarıya nə var? Heç nə olduğu kimi saxlayacağım. 8 kökdə 2. Aşağıya da bax, eyni ifadədir. Eyni rəqəmlərdir. Eyni rəqəmi kökdə bir-birinə vuranda kök gedir. Geriyə nə qalır? 2. Aysa. Köklər bir-birini aparır, geriyə içindəki rəqəm çıxır 2. Tay 2-ni 2-yə vurub 4 demir ya, 2. Bu da bərabərdir. 8-i 2-yə böləndə neçə düşür? 8-dən 2-ni ixtisar aparsan, 2-ni 2-yə bölsən 1 dəfə, 8-i 2-yə bölsən 4 dəfə. Geriyə nə qalır? 4, yanında da kökdə 2. Artıq irrasionallıqdan, yəni kəsr formasından azad oldu. Cavab da oldu B variantı. 5-ə nə yazmısınız? Variantınızı deyin. Peki. Y varyantı. Digərləri. Səsiniz gəlsin. Yazmayanlar qulaq asın, gələn dəfə test verəndə rahat formada işləyə biləsiniz. Deyin görüm uşaqlar Hemen. nə yazmısınız? Mən Nilayın, Hemen Y. Ailənin, bir də Dənizin səsini. Dəniz də qızım sən o Dənizin səsini eşidirəm. Qalan eşitmir. Hemen de Y yazmış. Bir saniyə. Üzrü sayım.
Aha. Burada bizə deyir ki, bu şərti oxuyamadım heç bircə saniyə. Qaytarım şərtə baxım. Şəkildə fabrikin illər üzrə istehsal etdiyi məhsulun miqdarı göstərilib. İstehsalın ən az olduğu illərdəki cəmi ümumi məhsulun neçə faizidir? Ümumi məhsulu tapmalıyam. Kəsr xətti çəkiləcək. Ümumi toplam məhsul məxrəcə yazılacaq. Ən az olanlar isə yuxarıya yazılacaq. Gəl baxaq. Ümumi məhsulun nə qədərdir? Birinci düşünək illərə doğru baxaq. Tez gördüyünüz rəqəmləri toplamayın. Birinci tam analiz edin. 2001-ci ildə nə qədər məhsul olub? 2001 3000. Aha. 3000. 2002-ci ildə nə qədər məhsul olub? 4000. 4 deyil, 5 olub. 5000. 5000. Aha. 2003-də nə qədər məhsul olub? 4000. Ay sağ ol. 4000. 2004-də nə qədər məhsul olub? 3000. Yəni 3000 olub. Ay 3000. 3000-in altından 2-dənsə xətt etdim. Yəni bunu 2 dəfə hesablayacağıq. 2 dənə. İndi kəsir Hə. xətti çəkilir. Səndən faizlə ifadə eləməyini istəyir. Ona görə vurulsun 100% da bura. Bəri başdan yazırıq. Bərabərdir. Məxrəcə ümumini yazacağam. Ümumi nə qədərdir? 5000, 4000. 15000. Toplayan da 5000-dən 4000, toplayan da 9000. 2 dənə də 3000 var. Bax altından 2 dəfə xətt çəkmişəm. Bir 2001-də var idi, bir 2004-də. Ona görə 2 dəfə 3000 hesablayacağıq. 5000-dən 4000 toplayan da 9000. Üstə də 3000 gələndə 12000. Yəni 3000 gələcək 15000. Məxrəcim oldu ümumi məhsulum 15000. Bəs yaxşı, sürəti nə yazıram? Çox olur. Bu rəqəmlərin içində ən az olan hansıdır? 3000 2 dəfə təkrarlanır. Azal. Amma sürətə 3000-i yazmıram. 2 dəfə var. 3000-dən 2 dənədir. Ona görə 3000-dən 3000 toplayıram. Ay 6000 sağ ol. yazacağıq. Odun sıfır eləyəndə Ay 40 sağ ol. eləyəcək cavab. 6000. Bu 3 sıfırla bu 3 sıfır 3 hesab dəfə edər. gedəcək. Ay sağ ol. 6 vuracaq 100-ə, böləcək 15-ə. Bunu 3-ə böləcəm 2 dəfə. 15-i 3-ə böləcəm 5 dəfə. 5-i 5-ə böləcəm 1 dəfə. 100-ü də 5-ə böləcəm 20 dəfə. 2-ni də 20-yə vuranda neçə edir? 40. Yekun cavabım nə olacaq? 40%. Yəni E variantı. 6-cı sualı deyin görüm. Çox sadə, asan. Mən yazmam. Mən C yazdım. B çoxluğu neçə fərqli qiymət alır? Düsturumuz nə idi? Mənim orada deyirsən düstur 2 üstə gələn en idi ya çoxluğunu tapanda. Yox. 2 üstəgəlin deyil. 2 var, n var amma üstəgəl deyil. İki üstü en. Ay sağ ol. 2 üstü n. Düsturumuz budur. Ona görə deyirəm ki, Dəniz 2 var, n var amma üstəgəl deyil. Bax, A çoxluğundakı ifadə budur. Birləşdirəndə də bunu alıb. B çoxluğu neçə fərqli qiymət alar? Hər ikisində eyni olan nədir? A, B, C'dir. Ay D. sağ ol. A, B, C, D. Hər ikisində eyni olan budur. Neçə dənə hərfdir? Yəni neçə dənə element? 4. 4. Enimiz Dört neçəymiş? 4. 2 üstü neçə? 4. 16. 16. 4 neçə edir? 2-ni 4 dəfə öz-özünə vurmaq deməkdir. Bu da eləyəcək 10. Hı-hı. 16 yazanlar düz yazıb. Digərləri də diqqətlə qulaq asın. Səhvlər çıxsa da problem deyil. Əsas həlli aydın olsun. Aşağıdakı kəsrlərdən hansıları sonlu? Mən sonlu kəsir göstərmək üçün 2 və 5-in sıra vurğuları olmalıdır. O da C variantı. C. Mən də yazmışam. Ay, sağ ol. 2 və 5-in vuruqları var. 20-ni sadə vuruqlarını ayırsam, bax belə fikirləşin də. Bir dənə nümunə göstərim. 20-ni 2-yə bölürəm 10. 12-yə bölürəm 5. 5-i də 5-ə Beşi beşə- bölürəm 1. Bax, sadə vuruqlarını ayırdım. Sağda 2-dən və 5-dən başqa heç bir şey yoxdur. Deməli, bunu sonlu formada göstərə bilirəm. Bir uyğun gəldi. 24-ü ayırsan, bax, nümunə niyə məsələn 2 olmadı? 24-ü ayıranda 2, 12. 12-ni 2-yə bölürsən 6, 6-nı 2-yə bölürsən 3, 3-ü də 3-ə bölürsən 1. Artıq 2 və 5 yoxdur. 3 var burada. Buna görə 2 uyğun gəlmir. Bu qaydada eləyəndə hansılar uyğun gəlir? 1-dən 4. 30 yox. 2, 16. Hansı? Yəni ya 2 olmalıdır, ya 5 olmalıdır, ya sadəcə 2, ya sadəcə 5. Əlavə bir rəqəm çıxmamalıdır orada. 3, 7, 11 tərzi başqa heç bir sadə vuruq olmamalıdır. Ya 2 ya da 5. 2-dən 5-dən başqa heç nə olmamalıdır. B. Uzunluğu Mən B.
Ben bu 24 variant. sentr olan parça 2, 3, 5 nisbətində ayrılıb, orta hissənin uzunluğu da 2K, 3K, 5K. 2 ilə 3-ü Hə, toplayanda 5, üstünə də 5 gələndə 10K. 10K bərabərdir 24. 10, K yanına da bərabər yazdıq K-nı. Bərabərdir nəyə? 24-ə. 24. K K bərabərdir 24-ü 10-a bölürsən. Və bir dənə 0 var deyə bir rəqəm sonra bir dənə vergül atacağıq. K olacaq neçə? 2 onda 4. Sənə deyir ki, ortadakı hissəni, ortadakı rəqəm nədir? 3. K-nı, yəni 2 onda 4-ü vuracağıq 3-ə. Uşaqlar 3 manat, elə bil ki 2 manat 40 qəpiyin var, 3-ə vurursan. Neçə edir? 7,2. 7 manat 50 qəpik. Ay sağ ol. 7 onda 2. Cavab olur B variantı. 9'u deyin görün. Ne yazmışsınız? 9'a B variant yazmışam. A variant. Ben burada Mən B A variant. B'de diyen var, A'da diyen var. 20 ile 300 arasındaki tam ədədlərin 5'e Salam müəllim. salam Əsmə. Bax, 20 ile 300 arasındakı ədədlərdən 5'e bölünənləri soruşur. 20'den sonra 300'den əvvəl kimi düşünürsən. 20'den sonra 5'e bölünən ədəd nədir? 25. Sonra gəlir məsəl üçün 30. Sonra gəlir 35. Bu formada gedir 300'ə qədər. Artıq 300'ü daxil eləmir. Yəni neçə? 295. 25'dən başlayıb 295'dən dayanmalıyam. Düzdürmü? İndi mənə nə deyir? 5'ə bölünən deyir. Ən böyüyündən, yəni 295'dən sıxıraq ən kiçiyin, yəni 25'i. Söhbət neçəyə bölünməkdən gedir? 5'e. 5. Məxrəcimizə yazırıq 5, aldığımız rəqəmi 5-ə böləcəyik. Çünki 5-ə böl deyir. Axırda da yekun olaraq üstünə nə gəlirik? 1. Bərabərdir. 295-dən 25 çıxanda qalır 270. 270 5-ə böləndə 270 o da 5'e böləndə 54 alınır. üstünə də 1 gələndə 55. Ben indi gəldim deyə ona görə pis qoşulur. problemdir. Kimisə səsində problem var, internetində problem var. Mənim səsimi özümə qaytarır. Bilmirəm o sizdə də olur, yoxsa exonu eşidirsiniz, yoxsa qayıdır səsim özümə. 10-cu sual. Nə yazmısınız? Variantı Mən A. oxuyuram. Müəllim mən bunları yazmamışam. Mən C yazmışam. Mən A yazmışam. C-də deyən C. var, A-da deyən var. Başqa digərləri. Talib, Xədicə. Hamınızın bir-bir adını saymayım da uşaqlar. Ümumiyyətlə yazanlar desin. Yazmamısınızsa da gələn dəfə tapşırığı yazın gəlin. Mən onu yaza bilməmişəm. Başa 3 düşmədim. bölünsün. Aha, tamam. 3 bölünsün 2. Birinci bunu düzgün olmayana qədər gətirək, sadələşdirək. Tam kəsir çevirək. Bu neçə edir? 3-ü 2-yə böləndə 1 tam. Qalıq da qalır 1. Yazırıq sürətə. 2-də 1. Çıxılsın 1. Bu 1 tamdan bu 1 tam çıxılır. Geriyə qalır nə? 2-də 1. Birinci mötərizədən 2-də 1 qiymətini çıxartdıq. İkinci. Düzgün olmayana çevirsəm 3-dən kiçik rəqəm alınacaq. Gəl ilə bu formada aparım. Məxrəcim olsun 2. Ortaq məxrəc 2-dir. 5 qalır sürətdə. 2-ni də 3-ə vuranda 6 çıxılsın 6. Bu da bərabərdir nəyə? 2-də 1-ə. Amma 5-dən 6-nı çıxmışam deyə kiçikdən böyük. Artıq qarşısına mənfi verməliyəm. Uşaqlar, bu mənfi mötərizədə mənfi 2-də 1. Bu da qarşıdakı mənfi. Mənfi neyəcək? Müsbətləşmə. Aysa, toplamaya biləcək. 2-də 1, 2-də 1. Üstə gəlmə neçə eləyir? 2'de 2. 2-də 2 2-də kimi düşün. Aysal, 2-də 2, o da eləyir 1 tam. 2-ni də 2-yə böləndə 1. Elə bil 2-də 1 yarım deməkdir. Yarım toplayanda nə olur? Bütöv. 1. Yəni bütöv bir dənə 1 olur. Sürətimiz oldu 1. Məxrəcimizə baxaq. 8-də 1 üstə gəlinsin 1. Eləyəcək 1 tam. 8-də 1. Tam formasında verirsə sadəcə qarşısına yazırsan. Üstə gəlinsin. Bir dənə bütövdür. 1-dir. Yəni 4-də 4-dür. 4-də 4-dən 4-də 1 çıxanda nə qalır? 4 məxrəcdə olduğu kimi qalacaq. 4-dən də 1 çıxanda 3. Qalacaq 4-də 3. 4-də 3. Bərabərdir. 1 tamın qarşıda olanı olduğu kimi yazdım. Ortaq məxrəc 8 ilə 4-də hər ikisindən nədir? 8. Buraya düşəcək 2 dəfə, bura düşəcək 1 dəfə. 1 ilə 1 eləyir 1, bir-birinə vuranda üstə gəlsin, 3 dəfə də 2 6. Toplayanda eləyəcək necə? 1 tam 8-də 7. 7. Hı -hı.
Bunu gəl düzgün olmayana çevirək, çünki bölməməli var. Düzgün olmayana çevirmək üçün 8 məxrəcdədir. Biri 8-ə vurub üstünə 7-ni gələcəm. Bir dəfə 15. 8, üstünə də 7-ni gələndə 15. 15. Uşaqlar, sürətim 1 alınmışdı. Məxrəcim 15 bölünsün 8. İndi biri sürətdə 1 olanda, məxrəcdə bu ifadə olanda, 1-i bölən zaman aşağıdakı kəsirin sürət və məxrəci yer dəyişir. Yəni 8 qalxır yuxarı, 15 düşür aşağı. Yekun cavabında nə olur? 15'e 8. 15. Qonşu bucaqlardan biri digərinin 20 fərzini təşkil edir. Bu bucaqları tapın. Uşaqlar, qonşu bucaqların cəmi nəyə bərabərdir? 180. 80 dərəcə. Asla. 20% ədədlə ifadə edin desəm. Talib, nə olar səsimi bağla, səsimi qaytar özümə. Qurban sana, evdə başqa telefon varsa ondan qoşul. Ya çıx təzdən gir, amma səsim özümə çox qayıdır. Bax, 20% ədədlə ifadə edəndə 20-ni neynirəm? 100-ə bölürəm, düzdürmü? Ədədlə ifadə edilir, faizdən ədədi keçən zaman 100-ə bölürük. Bu sıfırla bu sıfır gedir, bu sıfır da vergül atır. Olur neçə? 0,2. 0,2 formasında yazdıq. Sənə deyir ki, biri digərinin 0,2-sidir. Yəni 20% 0,2-sidir. Yəni biri x-dirsə, o birisi 0,2x-dir. Bunları deyib topla, qonşudur deyə toplayıb nə edirəm? 180-ə bərabər edirəm. Bəli. Bu 1-dir də, qarşısında heç nə yazılmırsa 1-dir. Elə bil ki, 1 manat, bu da 20 qəpik. Toplayanda neçə eləyir? 1 manat 20 qəpik. Yəni 1,2. 1,2. Yanına da x-i yazdın, bərabərdir 180-ə. X-i də tapmaq üçün nə edərəm? 180-i 1,2-yə bölərəm. 180 uşaqlar qarşı-qarşıya yazın, baxın. 180-i 1,2-yə bölən zaman bu vergülü silmək istəyirsənsə, bura bir dənə 0 atırsan. Artıq 1800-ü 12-yə bölürsən. O da neçə eləyir? 180-i 12-yə böləndə 15. Buradakı sondakı 0 da yanına düşür. Olur 150. 150 bir de 30. Aysa. İndi bucaqlarda 150-dirsə, o birisi də neçə olmalıdır? Toplayanda 180 eləsin deyə 30 olmalıdır. Aysa. Cavab doğru C variantı. Bəli. İki növ məhsulun biri 30% xeyirlə, və 30% xeyirlə deyirsə, nə qədərdir faiz olaraq? 130 çünkü xeyir deyildi. Yüzde əlavə edir. Aysa. Bu 100-üdür. 30% xeyir də əldə eləmişəm. Yəni üstünə gəlib artıq. 100 ilə də 30-u toplayıb olub 130. 130-u faizdə ədədə çevirmək istəyirəmsə 100-ə bölürəm. Bu 0 tamam. 0 gedir, bu 0 da vergül atır bura. Olur 1,3. Aha, iki növ məhsuldur. Birini A ilə işarə edək, birini B ilə. 1,3 A. A-nı tapdıq. Digərinə baxaq, digər məhsula. 30% zərərlə. 100 idi, 30 çıxdı, qaldı 70. Zərər deyir axı çıxmalıyam. 100-ə də böləndə 1 0 ixtisar gedir, bu 0 da vergül atır. Olur 0,7. Bunda B ilə işarə edək. Bu da olsun ikinci məhsul 0,7. Deyir satıldıqda, bax ikisi bərabər bütövlükdə satılıb. Yəni hər ikisini satmışam. Deməli neyniyəm? Toplayıram, düzdürmü? İkisinə bütöv baxıb artıq. Üstə gəlinsin, bərabərdir nəyə? Satıldıqda 24 manat zərər çıxır ortaya. 24 manat zərər. Ümumi aynı şeyin bərabərdir 24 yaza bilmirsən, ha, deyilmir ki 24 manat məsəl üçün 24 manata satıldı demir sənə. Sənə deyir ki, ümumi 24 manat zərərə gəlmirsən. Yəni nə deməkdir? Sən A ilə B-ni satsaydın, yəni iki məhsulu satsaydın, qazanacağın puldan 24 manat az qazanmısan. Yəni A ilə B-nin cəmindən 24 manat az qazanmısan. Bu tip baxılır. İndi baxın. A-lar bir tərəfə, B-lər bir tərəfə. Bu A gəlir bu A-nın yanına. A-nın əmsalı 1-dir də. 1,3-dən 1 çıxanda neçə qalır? 1 manat 30 qəpikdən 1 manat çıxanda neçə qalır? 30 qəpik. Yəni 0,3 A. 0,7 gəlir bu tərəfə. 1-dən 0,7 çıxanda neçə qalır? 0,3. Mənfi. 0,3 B. Bərabərdir nəyə? Mənfi 24-də. Bu qarşısındakı ədədə qətiyyən unutmuruq. Mənfi Tam 24-də. çıxacaq mötərizənin qarşısına A çıxsın B. 0,3-ü çıxarda da bilərsən. Hər tərəfi 0,3-ə rahat bölə də bilərsən. 0,3 A-nı 0,3-ə böləndə 0,3-lər gedir, A qalır. 0,3-ə böləndə gedir, qalır B. Bərabərdir. Mənfi 24-ü də 0,3-ə böləndə Mənfi 80. Mənfi
-80. İndi uşaqlar mənə baxın. Yekun cavab nədir? 80-dir. Niyə -80-ni götürmürük? Hər tərəfi mənfiyə böləndə B çıxılsın A bərabərdir. Bax, çıxılanların yerini dəyişdim. Buradakı mənfi yoxa çıxır. Bərabərdir 80-ə. Sənə deyir bu iki məhsul arasındakı qiymət fərqi nə qədər? Yəni birindən digərini çıxanda nə alındı? 80. 80. 80. Cavab oldu variantı. Bəli. Bu sual 13 A variantı. Ama B Mən A yazmışım. yazmışam. Bax, uşaqlar, sizə deyir ki, SAB-ni çox sadə sualdır. SAB-ni. Buranı istəyir səndən. Elə bil ki, bu fiqurdur. Bunu bağla. Fiqurun daxilində, yəni iç tərəfdə, daxildə qalan bucaqlar hansılardır? Güzelliğine. Yox, daxildə qalan nədir? Bir 50-dir, içəridə qalan. Bir də X-dir, düzdürmü? Bəli. İçəridə qalıb da fiqurun daxilində qalıb. Xaricdə, yəni çöldə qalan hansıdır? 130. Aysa. 130. Bax, qaydamız budur. Üç bucaq olsun, fiqurlarda olsun. Yəni söhbət hal-hazırda üç bucaqdan gedir. Xarici bucaq daxili iki bucağın cəminə bərabərdir. Yəni daxildəki iki dənəsini toplayanda xaricdəki alınmalıdır. 50-nin üstünə neçə gəlsəm 130 eləyər. Ama 80. Ay, Mən hər verirəm onlarda. 130-un qonşusu ilə bir daxildə 50-də 50-nin 50-yi toplayarıq. 180-dən 100 çıxarıq ki, üç bucağın daxili bucaqlar 180, da 80 cavabını hansı verir. daha rahat üsuldur? Biri var buradan qonşu bucağını tapıb onları toplayıb 180-dən çıxasan. Bir də var deyirəm, içəridəki ikisini toplayanda xaricdəki olmalıdır. Promo Bəli. 130-dan 50-ni çıxsan da yenə də eyni şeyi alırsan. Yəni bu qaydanı bilin ki, ən rahat yollardan biridir. Daxildə qalan iki bucağın cəmi xaricdəkinə bərabərdir. Yəni bu çöldəkini almaq istəyirsənsə bu ikisini toplamaq lazımdır. Məntiqlə 50-nin üstünə gəlsən 130 eləyər, 80. 80. Cavab da oldu o variantı. Bu da sordu. Baxın. Var imiş bircə dəqiqə. Aha. 14-cü sual nə yazmısınız? Mən yazmam. 14 sizlik deyil, kos alfa ilə gedirik burada. 120 dərəcəni kosinus 180 çıxılsın 160 ilə işarə olunur. Bu sizlik bir şey deyil təbii ki. Mən 15-də neçə minlik var deyilsə, 1000-də 3 dənə sıfır var. 453 çıxacaq 76. Təklik, Ben de onluq, 76. aha, Yüzlük, yüzlük, minlik. minlik, Minliyi harda 10 min. dedim? 6-da. Buradan kəsirsən altında götürmək şərti ilə. Neçə qaldı? 76. 76. Deməli neçə minlik var? 76. Onsuz da bu ifadəni oxuyanda demirik ki 76.453. 76.453 deyib. Onsa 76 minliyi də yəni orada işlədilir. On altı. Birinci boru hovuzu, bax saat məsələsi. Saatda ən böyük şeyinizi deyim sizə. 12 saat deyirdi ya da 18 saat deyirdi. Misalda qaçıb şərtdə 12-18-i proma yazmırsınız. 12-də 1, 18-də 1. Hovuz 18-də məsələləri, 1. saat məsələləri hər zaman verilən rəqəmi məxrəcə yazmalısınız. Demir 12 saat. Qaçıb bura 12 yazma. 12-də 1 yaz. 18 Bəli, yaz. 18-də 18-də 1 yaz. doldurur deyilsə 18-də 1 Nədir? doldurur. Birinci boru 12 saat, yəni 12-də 1. İkinci 18-də 1-ə doldurur. 18 saat, yəni 18-də 1. Yine doldurursa eyni anda, yəni bunlar üst-üstə gəlir də, düzdürmü? Nə etməliyəm? Toplamalıyıq. Bərabərdir. İkisi birlikdə Cavabıdır. boş hovuzu neçə saata doldurar? Ümumi hovuzdan gedir söhbət. Hovuzun nə olduğunu bilmirəm. Nə qədər vaxtda dolduğunu bilmirəm. X-dən işarə edirəm. Qaçıb bura X yazmayacağam. 1 bölünsün X yazacağam. Aydın oldu? Bəli. Bəli. Ortaq məxrəcim 12 ilə 18-ə nədir? 36. 36-nı 12-yə böləndə 3 dəfə, 36-nı 18-ə böləndə 2 dəfə. 3 dəfə 1-in 3, 2 dəfə 1-in 5. 2. Toplayırıq, bərabər edirik 1 bölünsün X-ə. Çarpazdan vururam. 3 ilə 2-ni toplayanda 5 eləyir. 5X-ə vuranda eləyir 5X. Bərabərdir. 36-nı 1-ə vuracağıq, sürətin 36. X-ə bərabərdir. 36-nı 5-ə böləndə neçə eləyir? 7 tam onda 7. 7 tamında 2. Məndən X istəyirdi. Nəymiş? 7 onda 2. Qaç səsi bağla. İkimiz evində səs-küy var, neysə dəhşət gəlir. Aydın oldu. Bu məsallarda qaçıb 12 yazmırıq. Ya da verilən rəqəm promu yazmırsınız. Kəsr aparın həmişə. Nə yazmısınız 17-yə? Ben Ben 0 yazmışım. Mən 5 ilə 11 yazmışam.
Hı. Bu bizə nədir? Son tək rəqəmlə qutaran ədəddir. A-nı tapın. Bunu tapmaq üçün nə edirsən? Bax, belə deyim də bunun sənə həlli qaydası. Kənarlara bir bax, ortalardan götürüb bir baxsaq, buradan deyərik ki, ortaları bir vurursan, kənarları bir vurursan. Yetin ola 55-ə bölünən sonu tək rəqəmlə qutaran ədəddir. Aha, indi bizə bir, ona fikrim yayındı ki, burada B-də yoxdur axı. Kənarlar bir vurulsa da ortada yoxdur. B-ni verməyib deyəcəkdim. Burada bizə bir şərt verir. Deyir 55-ə bölünür və sonu təklə qurtarır. Bu ədəd 55-ə bölünmək üçün sonu ya 0-la ya da 5-lə qurtarmalıdır. 0-la qutaran ədədlər cütdür. Mənə deyir tək olsun. Tək olan hansıdır? 5. Deməli, Beş. nə ilə qurtarır sonu? 5 ilə qurtarır. B-imizin qiyməti 5-dir. Bizim A-nı istəyir. Ortada qalan A-nı tapmaq üçün kənarları bir-birinə vururuq. 3-ü 5-ə vuranda neçə edir kənarda qalanları? 15. 15. 15. Sıxırıq, ortadakıları bir-birinə vururuq. 3-ü 5-ə vuranda neçə edir? 15. Bu da bərabərdir nəyə? 0-a. Ben hele tapmışım. 18-ə nə yazmısınız? 18-də mən x-ə 50 yazmışam. Bax, paralel köçürmədir. Y-i sənə verib 130. Y haradır? Bura. Mən bu dəqiqə görürəm. Çox da yaxşı görmür, rast kimi taxmamışam deyə. Y buradır, 130-dur. Qonşu bucağı yan tərəfi nəyə bərabər olmalıdır? 50-yə. Düzdürmü? Bu da paralel köçürmədir. Bura 50-dirsə, bu tərəfdə, sağ tərəfdə hər yer 50-dir. Yəni, burada 50-dir, burada 50-dir. Sənə deyir, x, y, z-in cəmini tap. X nədir? 50. Yanına yazdım 50. Y nədir? O da 50. Y burada 130. 130. Üstə gəl, z-in yanına nə yazmışam? 50. 50. 50 ilə 50-ni toplayanda 100, üstünə də 130 gələndə edir 230. Yekun cavabımız olur 230. Aydın oldu? Asan bir soru. Bəli. Paralel köçürmə Bəli. qaydasından, bir də qonşu bucaq qaydasından istifadə edirik. 19 sildik bir sualda baxın. Bu sual deyil əslində. Yaza biləcəyiniz bir tip sualdır. Nə yazmısınız? Neçə də yazmışam. Ben menfi 5'te 1 yazmışım. 7'de 1. 7-də 1 çıxacaq cavab böyük ehtimal. Gəlin baxaq, yoxlayaq. 2-də 1 çıxılsın, 3-də 2. Ortaq məxrəcimiz nə olacaq? 2 ilə 1-ə. 2 ilə 3-ə 6. 6-nı 2-yə böləndə bunun yuvasına düşür 3. 6-nı 3-ə böləndə bura düşür 2. 3 dəfə 1-in 3, 2 dəfə 2-in 4. 3-dən də 4 çıxanda qalır 1. Amma 3-dən 4 çıxanda artıq mənfi 1 kimi düşünürük. Vurulsun. Bunu düzgün olmayana çevirəndə eləyir, bax bu kəsiri. 3-də 3-ü 2-yə vururuq 6, üstünə də 1 gəlir 7. Amma bölmədi deyə bölməni vurma kimi yazırıq. İkinci kəsir sürət və məxrəci yer dəyişir. Yəni 7 aşağı 3 yuxarı. 3 3-ə bölürəm 1 dəfə, 6-nı 3-ə bölürəm 2 dəfə. Bu da bərabərdir. Mənfi 2-ni 7-yə vururam 14. 1-i də 1-ə vururam 1. Birinci ümumi qarışıq mötərizənin içərisindən aldıq mənfi 14-də 1. İkinciyə baxaq. Birinci təbii ki mötərizə, sonra ifadə. 4 ilə 3 ortaq məxrəcim 12-dir. 6-da 5-i qarşıda yazaq. 6-da 5. Buradan xəttimizi çəkək. Vurulsun. Gəl birinci buranı həll edək. Bölməni indidən vurma kimi yazın. Aldığımız qiyməti tərsinə çevirəcəyik. 4 ilə 3 ortaq məxrəc 12. 12-ni 4-ə böləndə 3. 12-ni 3-ə böləndə 4. 3 dəfə 1-in 3, 4 dəfə 2-in 8. 3-dən də 8 çıxanda 5. Amma mənfi 5. İndi gətirirəm uşaqlar. Bu mənfi qalır. Qarşıda mənfini bura yazıram hələ ki, ya da qarşıda sonda yazaram yekunda. Mənfi olduğumuzu hələ ki yadda saxlayaq. Bölməni vurma kimi yazıram. Yerlər dəyişir, sürət məxrəci dəyişir. 12 yuxarı, 5 aşağı. 5 ilə 5 ixtisar gedir. 6-nı 6-ya bölürəm 1 dəfə, 12-ni 6-ya bölürəm 2 dəfə. Bərabərdir 2-yə. Mənfimiz var idi, mənfimizi də yazdıq öz yerinə. İndi birinci kəsirdən aldığımız mənfi 14-də 1, ikincidə mənfi 2. Vuracaq bir-birinə. Mənfini mənfiyə vuranda müsbət edir cavab. 14-də 1, 2-yə vuranda neçə edir? 2 ilə bu ixtisar gedir. Qalır 7. Mənfi 7-də 7-də, mənfi yox, elə 7-də 1. Mənfini mənfiyə vuranda müsbət elədi axı. Bu da mənfi idi, bu da.
Vurduq müsbətə getdi. Elə ona görə cavab müsbət çıxdı. 7-də 1. Mənfi qalmadı artıq dəniz. Ben 20-ni deyin görüm. 12'de 1 yazmışım. Ben de 12'de bir yapmışım. 22. 12-də 1 apara bilmərsiniz. Niyə? 12'de Probleminiz nədir? Deyim sizə. Niyə 12-də 1 yox? Bayaq dedim axı, hovuz məsələləri, bu tip məsələlər kəsirlə aparmalısın. Kəsir aparmamısınız deyə cavabı 12-də 1 almışsınız. Cavab 12 olmalıdır. Ben, ben Əli 12'de işin 3-də 1-ini 6-ya. Bax, 3-də 1-ini söhbət 50-dən gedir. 6-ya eləyib. 6 günə. 50 deməli nə qədər işləyib? Çarpazdan vur. 8 gün. Çarpazdan vur. 3 dəfə neçə edir? 18. 18. 50 yazır 18. Kənana bax. 9-da 4. 9-da 4. Bərabərdir nəyə? 16-ya. 16-ya. Kənanı tapmaq üçün nə edərsən? Çarpaz vurarıq. Kənan bərabərdir. 16-nı çarpazdan vurursan 9-a, 36. bölürsən 4-ə. 4-ü 4-ə bölürsən 1 dəfə, 16-nı 4-ə bölürsən 4 dəfə. 4 dəfə 9-u neçə eləyir? 36. 36. 50 18, Kənan 36. İndi bax 16, 18, bayaq ki hovuz məsələ kimi. 18 36-nı toplamırsan. Yazırsan 18-də 1, üstə gəlinsin. 36-da 1 bərabərdir. Eyni qaydada 1 bölünsün x. Bu formada yazın. 18-in 36-ya ortaq məxrəc 36-dır. Bura düşür 2 dəfə, bura düşür 1 dəfə. 2 ilə də 1 toplayan deyilir 3. Bərabərdir x. Burada da 1. 3-ü vurursan x-ə eləyir 3x. Bərabərdir 36-ya. X nəyə bərabərdir? 36-nı bölürsən 3-ə. 12. Yekun cavabımız olur 12. Modul məsələsi sizlik deyil. Mən sizə modul keçməmişəm. 40% y-nin bərabərdir. Y-nin neçə faizlidir? Bunu yazmısınız. Sizlik bir sualdır. Keçmişəm bunu. Ben 150 yazmışım. Ben X-in 60 40 faizi. X vurulsun 40, bölünsün 100. Bir ədədin 40 faizi deyirsə, həmin faiz göstərdiyi ədədə vurub 100-ə bölürük. Bərabərdir. Y-in 60 faizi. Y vurulsun 60, bölünsün 100. Deyir, X-in neçə faizidir? X-in neçə faizidir? Gəl tapaq yaxşı. Çarpazdan eyni sürət və məxrəzdəki ixtisarlarını apara bilirsən. Bu 100-lə bu 100 ixtisar getdi. Buradakı 0-dan buradakı 0 ixtisar getdi. Yəni, bərabərliyin sağında və solunda məxrəcləri məxrəclə aparırsan, sürəti sürətlə. Bu 4 bura getdi, 2, 2-yə böldüm. Bunu da 2-yə böləndə 3. İndi 2x bərabərdir nəyə? 3y. Bu formada tapdıq. Sən deyir, x-y-in neçə faizidir? X də bərabərdir. Bu 2-ni buradan azad edirsən, sadə x-i saxlayırsan. 3-ü 2-yə böləndə neçə eləyir? 1/5. Y. Neçə faiz imiş? 150. 50. Ay, sağ ol. Faiza çevirmək istəyirsənsə, ümumi 100-ə vurmalısın. 100-ə vuran zamanda 1 0-la gedir. Faiza çevirən vaxtda 1/5 vurulsun 100. Bu 0-la bu gedəcək, vergül. 15-i də 10-a vuranda qalır 150. Yekun cavab olur 150. 23 baxın. Demək sizlik bir sual deyil. Çətin bir şey deyil əslində, amma sizlik deyil. Olarsa beynin ala biləcəyi ən böyük qiymət. Hemen Belə 30 deyim də yazmışım. bunu sizə. Yalan da 30 almışım. Düz almısınız. 30 alanlar düz alıb. Bax, belə fikirləşərsiniz bunu. B ən böyük qiymət almaq üçün A ilə C ən kiçiyi almalıdır. C-yə 1 verərsən, yanında 5 var deyə. 1-dən sonra gələn ən kiçik rəqəm hansıdır? 2. A-ya da 2 verərsən. 2 üstə gəl. 3B, B-nin olduğu kimi saxlayıb tapırıq. 5-i də 1-ə vuranda 5. Bərabərdir nəyə? 97-yə. 3B bərabərdir. 2 ilə 5-i toplayanda 7, o tərəfə gedəndə çıxma ilə gedir. 97-dən 7 çıxanda qalır 90. B də bərabərdir. 90-ı da 3-ə böləndə 30. Düz almışsınız saval. Sizə bu qaydanı izah eləməmişəm deyə dedim sizlik deyil. Sadə bir sual idi. Sadəcə keçmədiyimiz bir şey idi. Deyin görüm rəngli hissə nədir? Ben orada C adını C'ye aitdi. O ise C. Ben orada bir de X işareti vardı. Böyle o fark idi. Bax, bu orta hissəndə var. Bu orta hissə kəsişmədir.
Nə ilə nəyi kəsişdirib? A ilə B-ni kəsişdirib. Hansı? A kəsişsin B. İndi burada sizə bir dənə şey izah edəcəm. Buradan nəyi çıxardıb, kəsib qırağa atıb, C-ni atıb, düzdürmü? İndi iki dənə şey yaza bilərsən. Bir çıxılsın C yaza bilərsən. Bir də belə yaza bilərsən. Mən ikinci kimi yazmışam. Ay sağ ol. Niyə ikinci kimi olur, birinci kimi olmur? Rəngli hissəni həmişə qarşıya yazmalıyıq, birinci tərəfə yazmalıyıq. Burada da rəngli C-dir axı. Ona görə mütləq birinci tərəfdə gəlməlidir. Bu formada düzgün deyil. Aydın oldu? Bəli. 25. A iti bucaqdır. Mən Burada 22 yazmışam. 8-dir, bura 8-dir. AC 15-dir. Buranı 15 verib. BC-ni tap. Ümumiyyətcə x-i tapmaq üçün uşaqlar deyirik ki, bu heç uzun uzadır, şərtə ehtiyac yoxdur. Belə deyəcəyik. X necə saniyə qələm bu doğrusu aktiv oldu. Bunu düzəldim. X ortaya yazırıq. Kiçikdir bunların cəmindən. Amma yox, cəmi qaydası uyğun gəlməz. Çünki ilk qaydasını vermişdi bizə. İt bucağa nəzərən belə deyərik. Deyərək ki, bunların fərqindən böyükdür. 15-dən 8 çıxanda neçə eləyir? 7. 7. 7. Düstur budur da. Düsturu yazdım birinci, sonra yerini rəqəmləri qoyaq. Belə yazarıq. Elə bil ki, bunun bir tərəfi A-dır, bir tərəfi B-dir. Pişiyi çıxart da buradan çölə. Hə, deyərək ki, bunların fərqindən böyükdür. A çıxılsın B. Kiçikdir nədən? Bunların kök altında kvadratları cəmindən. İti bucaq deyil deyim. A kvadratı üstə gəlsin B kvadratı. İndi A'dan bax x-i yazdım ortaya. Sağına soluna işarələri yazdım. 15-dən 8 çıxanda 7. 15-in kvadratı 225-dir. 8-inki də 64. 225-dən də 64-ü toplayanda gedir 289. Ondan da kök çıxır 17. 17-ni 17-yə vursam həmin rəqəmi alıram. Çıxdı 17. İndi baxın, sizə deyir ki, ala biləcəyi qiymətlərin sayını tapın. 7-dən sonra gələn rəqəm nədir? 8. Ay 7-dən böyük, 17-dən kiçik. Ya əlindən sayarsan, bir dənə səsi bağlayın, kimin səsi idi o? Hə, 7-dən böyük, 17-dən kiçik. Ya barmaqla sayarsan, normal dədə-baba üsulu. 8, 9, 10, 11 deyib gəlib 16-da dayanarsan, sayını tapmaq üçün. Ya da deyərsən 7-dən sonra gələn rəqəm 8-dir. 7-dən böyük deyir axı. 17-dən də kiçik rəqəm, 17-dən bir vahid olan 16-dır. Düzdürmü? 2 dənə rəqəmdir. 8-dən 16 daxil olmaqla. Neynirsən? Böyükdən kiçik çıxıb üstünə 1 gəlirsən. 16 çıxılsın 8, üstünə gəlirsən 1. 16-dan 8 çıxanda 8, üstünə də 1 gələndə 9. Ya da Mən də normal dokuz. dediyim kimi dədə-baba üsulu barmaqla sayarsan. 8, 9, 10, 11 bu formada sayıb 16-da dayanarsan. Onda da yenə də 9 cavabını alasın. Aydın oldu bu sınaqamya. Bəli, mən. Bəli. Qaranlıq bir şey qalmadı ki buradan. Onda rekordun 30 saniyəsi qalıb. Ümumi linki. Təzəliyim qoşulun, yaxşımı? Yaxşı. Yaxşı.